Sabirabadda yol qəzası baş verib. Hadisə Sabirabad rayonunun Şəhriyar kəndi ərazisində qeydə alınıb. Mercedes Sprinter markalı avtomobillə KAMAZ markalı yük maşını toqquşub. Nəticədə Mercedes-də olan 4 nəfər xəsarət alıb. Onlardan 2 nəfər Sabirabad rayon xəstəxanasına yerləşdirilib, digər 2 nəfərə ambulator yardım edilib. Faktla bağlı araşdırma aparılır. Yazar Günel Eminli vəfat edib. Bu barədə onun dostları sosial şəbəkədə məlumat yayıblar. Qeyd edilib ki, bugün eyni zamanda mərhumun doğum günü imiş. Günel Eminli uzun müddətli xərçəng xəstəliyindən əziyyət çəkirdi. Qeyd edək ki, o ədəbiyyat, mədəniyyət saytlarında müxtəlif yazılarla çıxış edirdi. Bir neçə kitabın müəllifi idi. Allah rəhmət eləsin. Bakıda apteka baskın edilib. Nizami rayonu Qaraqarayev prospekti 81 ünvanında yerləşən Yıldızlar apteknə 2 nəfər naməlum şəxs üzlərinə tibbi maska taxaraq daxil olub satıcıya bıçaqla zor tədbiq ediblər. Onlar aptekin kassasından 173 manat götürərək hadisə yerindən qaçıb. Bakla bağlı cinayət işi başlanılıb.